Salam əziz tamaşaçılar, Kisəl İnternet Televiziyasının efirində xoş gördük hər biriniz. Efirdə siyasi baxış verilişidir. Hər zaman olduğu kimi bugün də günün aktual mövzuları ilə qarşınızdayıq. Mövzularla qədər studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı politoloq Elşad Mirbəşiroğludur. Elşad müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Təşəkkür edirəm. Elşad müəllim, istərdim ilk öncə qonşu və düşmən ölkə olan Ermənistanın bugünkü vəziyyətinə diqqət çəkək. Bilirsiniz ki, bugün Ermənistanda ictimai-siyasi vəziyyət həddindən artıq pisdir. Mitinqlər, etiraz aksiyaları ölkəni bürüyübdür. Bir politoloq kimi sizin də fikirlərinizi öyrənmək istərdik. Ümumiyyətlə, bugün Ermənistanda nə baş verir? Bəli, Ermənistanda bugünləri yaşanan gərginliyin başlıca səbəbi ondan ibarətdir ki, Paşinyan da özünü sələfləri kimi aparır. Yəni, Paşinyanın dövlət idarəçiliyi sayəsində, sosial-iqtisadi problemlərin həlli istiqamətində heç bir təcrübəsi, səriştəsi yoxdur. Bu baxımdan da lap başlanğıcdan, yəni çevriliş yolu ilə hakimiyyətə gəldiyi ilk gündən Paşinyan da özünü diktator kimi aparmaq məcburiyyətində qaldı və əsasən də özünün siyasi ambisiyalarını Qarabağ kartı üzərindən reallaşdırmağa çalışırdı. Çünki atacağı və istinad edəcəyi başqa məqamlar yox idi. Bu baxımdan xatırlasaq, qeyd edə bilərik ki, ötən ilin aprel ayında dövlət çevrilişi zamanı ərəfəsində hətta qeyd edərdim ki, Paşinyan kütlə qarşısında bir çox populist vədlər verdi və qısa zaman keçdikdən sonra məlum oldu ki, Paşinyan bu vədlərin heç birisini həyata keçirmək iqtidarında deyil. Bundan başqa Ermənistanın potensialı da bu vədlərin həyata keçirilməsinə imkan vermir. Regionda işğalçılıq siyasətini həyata keçirərək özünü təcrid vəziyyətinə salmış Ermənistanın təbii ki, hər hansı bir iqtisadi potensialından söhbət gedə bilməzdi. Paşinyan da bunları nəzərə almadan kütlə qarşısında sosial-iqtisadi islahatlarla bağlı çox ciddi vədlər vermişdir. Məhz Ermənistan əhalisinin də əsas gözləntiləri sosial-iqtisadi xarakterli addımlarla bağlıdır. Çünki Sarkisyanın hakimiyyəti dövründə Ermənistanda sosial-iqtisadi vəziyyət olduqca acınacaqlı vəziyyətə gəlib çatmışdır. Məsələnin digər tərəfi isə ondan ibarət idi ki, Ermənistan ordusuna və siyasi hakimiyyətinə ictimaiyyətin inamı tamamilə sarsılmışdır. Xüsusilə də 2016-cı ilin aprel döyüşlərindən sonra Ermənistan ordusunun qüdrəti ilə bağlı, dırnaqarası bunu qeyd etmək istəyirəm, formalaşdırılmış mif darmadağın oldu. Və Ermənistan ordusundakı özbaşınalıqlar haqqında və Ermənistan ordusunda kütləvi yeyintilər, dağıntılar haqqında cəmiyyət informasiya əldə etdikdən sonra təbii ki, orduya inam, Ermənistan dövlətinin müdafiə qabiliyyətinə inam tamamilə yox oldu. Belə bir fonda təbii ki, kütlə sürətlə Sarkisyanın ətrafını tərk etməyə başladı. Və Sarkisyan özünün elektoratını itirdiyi zaman meydana çıxan Nikol Paşinyan hakimiyyətə gəlmə şansları qazandı və Sarkisyanın yaratdığı gərginliklərin aradan qaldırılması istiqamətində bayaq da qeyd etdiyim kimi çox ciddi vədlər verdi və bu vədlərin təbii ki, zaman göstərdi ki, həyata keçirilməsi qeyri-mümkündür. Bunu qeyri-mümkün edən, az öncə də qeyd etdiyim kimi, həm Ermənistanın heç bir potensiala malik olmaması, həm də Paşinyanın dövlət idarəçiliyi sayəsində səriştəsizliyidir. Və Paşinyan öz ambisiyalarını Qarabağ münaqişəsi üzərində qurmağa çalışırdı. Çünki bilirdi ki, erməni əhalisinin əsas həssas yeri Qarabağ münaqişəsidir və həm Köçəryanın vaxtında, həm Sarkisyanın vaxtında gedən proseslər aydın göstərirdi ki, onlar Qarabağ məsələsindən istifadə edərək kütləni öz ətrafında saxlaya bilirlər. Paşinyan da təbii ki, bu təcrübədən istifadə etməyə üstünlük verdi. Amma qısa bir zaman kəsiyində bu təcrübə Paşinyanın işinə yarısa da, sonradan kütlə içərisində ona qarşı olan münasibət sürətlə dəyişməyə başladı. Çünki ac Ermənistan hər şeydən öncə çörək gözləyirdi, obrazlı desək, sosial-iqtisadi xarakterli addımlar gözləyirdi. Amma Paşinyan bunların hər hansı biri istiqamətində addım atmaq iqtidarında olmadığını nümayiş etdirirdi. Bu baxımdan hazırda Ermənistan cəmiyyətində çox ciddi siyasi kataklizmlər müşahidə olunmaqdadır və Paşinyanın digər bir addımı da son zamanlar erməni əhalisini sürətlə ondan üz döndərməyə vadar etdi. Belə ki, bildiyimiz kimi Ermənistanda məlum qızıl yatağında işlərin davam etdirilməsi ilə bağlı Paşinyanın müsbət mövqeyi cəmiyyətdə çox ciddi narazılığa səbəb oldu. Və cəmiyyət
dərk etdi ki, Paşinyan Sarkisyandan və Köçəryandan heç nə ilə fərqləmir. Çünki xatirinizdədirsə, Sarkisyan da vaxtı ilə vəd etmişdir ki, vaxtı ilə deyəndə baş Ermənistanda dövlət idarə etmə forması dəyişən zaman vəd etmişdir ki, o baş nazirliyə namizədliyini irəli sürməyəcəkdir. Evet. Amma bu vədinə naxələf çıxaraq yenə də namizədliyini irəli sürdü və təbii ki, bu da kütlənin etirazına səbəb oldu. Paşinyan da vaxtı ilə məlum qızıl yataqlarının işlənilməsi ilə bağlı öz kəskin mövqeyini bildirirdi və qeyd edirdi ki, burada hər hansı bir işin davam etdirilməsi qeyri-mümkündür. Amma bu günləri artıq vəziyyət dəyişibdir, Paşinyan hakimiyyətdədir. Görünür ki, o istiqamətdə işlərin aparılması Paşinyan və onun ətrafının iqtisadi maraqlarına cavab verir. Və beləliklə də artıq mövqe dəyişkənliyi müşahidə edən elektorat Paşinyanın öz narazılığını gizlətmir və küçələrə çıxaraq özünün kəskin, açıq etirazını bildirməyə başlayır. Yəni, Paşinyan da verdiyi vədlərə əməl etməyən bir lider kimi artıq kütlənin şüurunda obrazını təqdim etmiş oldu. Bu baxımdan da mən düşünürəm ki, Paşinyanın onsuz da hakimiyyəti legitim hakimiyyət deyil. Dövlət çevrilişi yolu ilə hakimiyyətə gəldi və sonradan o sürətlə özünün diktaturasını yaratmağa çalışdı. Bu günləri Ermənistan parlamentinə diqqət yetirsək, görərik ki, o parlamentdə heç bir kənar güclər yoxdur, heç bir müxalif gücü yoxdur. Ancaq Paşinyanın arzuladığı qüvvələr orada təmsil olunubdur. Təbii ki, bu da ondan xəbər verir ki, bir daha xəbər verir ki, Paşinyan heç bir keyfiyyəti ilə və yaxud da ki, keyfiyyətsizliyi ilə Sarkisyandan fərqlənmir. Keçmiş rejim ilə bugünkü rejim arasında heç bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Xarici siyasətində də Paşinyan olduqca yanlış addımlara yol verir, hesablanmamış bəyanatlar səsləndirir və təbii ki, Paşinyanın bu bəyanatları, atdığı addımlar onu həm xarici, həm də ki, daxili siyasi müstəvidə təcrid vəziyyətinə salır. Məsələn, bir neçə faktı da qeyd edə bilərəm. Məsələn, bildiyimiz kimi Paşinyan hakimiyyətə gəldi, qısa müddət ərzində Ermənistanın Rusiyadan uzaqlaşdırılması istiqamətində bir mövqeyini formalaşdırmağa çalışdı. Hətta Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının milliyyətçi erməni olan baş katibi Xaçaturovun haqqında həbs qəti imkan tədbirinin seçilməsi Kremlinlə Yerevan arasında çox ciddi siyasi narazılığa gətirib çıxartmışdı. Onu bildiyimiz kimi Ermənistan bu postda səlahiyyət müddətini başa vurmamış, uzaqlaşdırıldı. Və təbii ki, onun ardınca Avrasiya İqtisadi İttifaqından da Ermənistanın çıxacağı ilə bağlı Paşinyan müəyyən ehyamlar vurmağa başladı. Bu da Rusiya ilə Ermənistan arasında onsuz da sərinləşməkdə olan münasibətləri daha da soyuqlaşdırdı. Bütün bunların fonunda Paşinyanın Avropa ilə münasibətləri də stabil deyildir. Çünki bu günləri nə Avropa, nə də Amerika Birləşmiş Ştatları Paşinyanın kimliyini müəyyənləşdirə bilmir. Və son dövrlərdə, hətta mən qeyd edərdim ki, son günlərdə Paşinyan açıq şəkildə Rusiya yönlü siyasət yeritməyə çalışır. Görür ki, Paşinyan dərk edir ki, Ermənistanda hakimiyyətdə qalmaq üçün Kremlə dostluq etmək lazımdır. Avropaya, Amerika Birləşmiş Ştatlarına güvənmək olmaz və mövqeyində 360 dərəcə dəyişiklik etmək məcburiyyətinə qaldı. Bütün bunlar da təbii ki, Paşinyanın onsuz da zədələnmiş siyasi imicini daha da körlüyür. Və belə olan halda mən hesab edirəm ki, Paşinyan sürətlə elektoral bazasını itirəcəkdir və hətta ola bilsin ki, onun hakimiyyəti də sual altında olsun. Bu müstəvidə Köçəryan amilini də unutmaq olmaz. Bildiyiniz kimi Köçəryan bir dəfə həbsə atıldı, sonra belə deyək, Qarabağ klanının təkidi, israrı, müəyyən çalışmaları sayəsində azadlığa çıxdı. O, yenidən qısa zaman keçdikdən sonra Paşinyanın tədbirləri nəticəsində həbsə atıldı və nəzərə almaq lazımdır ki, Köçəryana Moskvadan ciddi dəstək var və bu da ona işarədir ki, Köçəryan kənardan, xüsusilə də Moskvadan dəstəyə malik olmaqla özünün siyasi iddialarını reallaşdırmağa kifayət qədər yaxındır ki, bu da Paşinyan üçün çox ciddi təhdid yaradır. Nəzərə almaq lazımdır ki, üzümüzə gələn ay qondarma rejimdə yerli idarə etmə orqanlarına seçkilər keçiriləcəkdir və
Avqust ayının 5-də Paşinyanın Xankəndində mitinqdə məlum çıxışı da məhz sentyabrda keçiriləcək seçkilərə hesablanıbdır. Bildiyimiz kimi Paşinyan orada ərtsax deyərək Azərbaycan əraziləri, Qarabağı Ermənistanın ərazisi kimi təqdim etdi. Təbii ki, Paşinyan bununla qondarma rejimdə də özünə siyasi xal qazanaraq yerli idarəetmə orqanlarına seçkilərdə ona layal olan insanların qalib gəlməsini istəyir və qeyd etmək lazımdır ki, gələn ildə qondarma rejimdə prezident seçkiləri keçiriləcəkdir və bu seçkilərdə hesab edirəm ki, Qarabağ klanı ilə Paşinyan hakimiyyəti arasında sözün həqiqi mənasında ölüm-dirim mübarizəsi gedəcəkdir. Çünki Paşinyan dərk edir ki, qondarma rejimdə özünün nəzarətini, təsir imkanlarını bərpa etmədən Ermənistanda hakimiyyətdə sakit idarə etmək mümkün olmayacaqdır. Bu baxımdan bu deməkdir ki, Ermənistanda gələn il siyasi atmosfer daha da gərginləşəcəkdir və təbii ki, Ermənistanın gərgin siyasi müstəvisinə əlavə gərginlik gəlməklə ümumiyyətlə Ermənistan dövlətçiliyi kifayət qədər zəif bir dövlətçilikdir. Paşinyan hakimiyyəti olduqca zəif bir hakimiyyətdir və tez bir zamanda çökməyə yönlü bir hakimiyyətdir. Bütün bunların fonunda təbii ki, istənilən kiçik siyasi gərginlik və Ermənistan əhalisinin sosial-iqtisadi gözləntiləri ilə bağlı ümidlərinin puça çıxması Paşinyan hakimiyyətinin sonunu gətirə bilər. Aydındır. Eşad müəllim, ümumiyyətlə necə fikirləşirsiniz? Ermənistanda baş verən bu hadisələr Ermənistan-Azərbaycan Dağlıq Qarabağ məsələsinin perspektivinə hansısa bir təsir göstərəcəkmi? Bilirsiniz, bütün hallarda Ermənistanda davamlı olaraq yaşanılan siyasi gərginlik, sosial-iqtisadi gərginlik Azərbaycanın siyasi potensialının güclənməsinə gətirib çıxarır. Yəni, münaqişə vəziyyətində Azərbaycanın mövqeləri daha da güclənir. Hansı mənada? Məsələn, kənar müşahidəçilər, daha dəqiq demiş olsaq, dünyanın aparıcı gücləri müşahidə edirlər, Azərbaycanda siyasi vəziyyəti, sosial-iqtisadi vəziyyəti qiymətləndirirlər, Ermənistanda analoji sahələri qiymətləndirirlər və Ermənistanla Azərbaycan arasında müqayisə aparırlar. Görürlər ki, Azərbaycan bütün mənalarda etibarlı tərəfdaşdır, Azərbaycan təhlükəsiz bir tərəfdaşdır, Azərbaycan investisiya mühiti üçün münbit şərait təqdim edir və eyni zamanda da münaqişə vəziyyətində Azərbaycanın mövqeləri ədalətli mövqedir. Yəni, Azərbaycanın əzəli tarixi torpaqları işğalçı Ermənistan tərəfindən hərbi siyasi nəzarətdə saxlanılır. Artıq beynəlxalq ictimaiyyət Azərbaycan ərazilərinin Ermənistan işğalında olduğunu aydın şəkildə dərk edir və bunu qəbul edir. 2015-ci ildə Avropa Məhkəməsi Çıraqov və başqaları Ermənistana qarşı adlı bir məhkəmə işinə baxdı və çıxarılmış qərar ondan ibarət oldu ki, Azərbaycanın Ermənistan tərəfindən işğal altında saxlanılan ərazilərində Ermənistan yurisdiksiyaya malikdir. Yəni, Ermənistanın yurisdiksiyası qəbul olundu. Yurisdiksiyada beynəlxalq hüquqda elə işğal anlamına yaxındır. Yəni, işğal kimi qəbul olur. Yəni, bir ölkə başqa bir ölkənin ərazisində yurisdiksiyaya malikdirsə, deməli, həmin ölkənin ərazisini işğal altında saxlayır, hərbi nəzarətdə saxlayır. Yəni, hələ 2015-ci ildə Avropa Məhkəməsi Ermənistanın işğalçı dövlət olduğu haqqında qərar qəbul etdi və onun ardınca da müxtəlif beynəlxalq müstəvilərdə qəbul olunmuş qətnamələrdə Azərbaycanın ərazi bütövlüyü münaqişə vəziyyətində Azərbaycanın ədalətli mövqeyi aydın ifadəsini tapır. Bütün bunların fonunda Ermənistanda sosial-iqtisadi zəmində, siyasi zəmində dərin gərginliklərin yaşanması da Azərbaycanın siyasi dividentlərini artırır. Bu baxımdan təbii ki, beynəlxalq ictimaiyyət Azərbaycan kimi etibarlı tərəfdaşla əməkdaşlıq etməyi üstün tutacaqlar. Bunun üçün təbii ki, Azərbaycanın maraqlarının təmin olunması istiqamətində də özlərinin mövqelərini nümayiş etdirmək zərurətini görəcəklər. Bu baxımdan mən hesab edirəm ki, Paşinyanın da yaratmaz hakimiyyəti bütün hallarda münaqişə vəziyyətində Azərbaycanın mövqelərini daha da möhkəmləndirir. Aydındır. Sonunda Eşad müəllim, Putinin Fransaya səfəri haqqında fikirlərinizi öyrənmək istərdik. Səfər çərçivəsində Rusiyanın böyük səkkizliyə qayıtması haqqında fikirlər səsləndirilibdir. Bu barədə nə deyirsiniz? Həqiqətən də Avropa İttifaqı ilə Rusiya arasında 2014-cü ildən bəri yaşanan
gərginlik fonunda Vladimir Putinin Fransaya səfəri mühüm bir hadisədir və bu səfəri əhəmiyyətli edən bir neçə məqamı qeyd etmək lazımdır. Öncə qeyd etdiyim kimi, hər şeydən öncə Avropa İttifaqı ilə Rusiya arasında dialoqun müəyyən elementlərinin meydana gəlməsi baxımından bu səfər əhəmiyyətlidir və görünən ondan ibarətdir ki, bu səfər həm Rusiya üçün, həm də Avropa üçün çox əhəmiyyətlidir. Hətta bir sıra məqamlara istinad edərək qeyd edə bilərik ki, Avropa İttifaqı Vladimir Putinin Avropaya bu səfərində daha çox maraqlıdır. Çünki bildiyimiz kimi 2014-cü ildən başlayaraq Rusiya ilə münasibətlərin gərginləşməsi fonunda Rusiyaya kəskin sanksiyaların tətbiq olunması Avropa dövləti dövlətlərinin iqtisadiyyatında da ciddi geriləmələrə səbəb oldu. Hətta bir sıra Avropa ölkələrində fermerlərin, iş adamlarının açıq etirazları da müşahidə olundu. Bütün bunların fonunda təbii ki, Avropa dövlətləri, Avropa İttifaqı ölkələri Rusiya kimi nəhəng bir bazara yenidən sərbəst çıxış imkanları əldə etmək istəyirlər. Bu baxımdan onlar maraqlıdırlar ki, Rusiya ilə həm siyasi, həm də ki, iqtisadi münasibətlər normallaşdırılsın. Məsələnin digər əhəmiyyətli tərəfi isə ondan ibarətdir ki, görüş zamanı Rusiya prezidenti ilə Fransa prezidenti arasında post-sovet məkanında mövcud olan münaqişələr də müzakirə olunubdur. Təbii ki, bizim üçün önəmli olan məqam ondan ibarətdir ki, görüş çərçivəsində eyni zamanda Ermənistan-Azərbaycan münaqişəsinin tənzimlənməsi məsələsi də müzakirə olunubdur. Təbii ki, müzakirə zamanı tərəflərin səsləndirdiyi fikirlər neytral xarakterli fikirlərdir. Belə ki, münaqişənin dinc tənzimlənməsi dəstəklənir. Amma buna baxmayaraq münaqişənin müzakirə olunması ondan xəbər verir ki, məsələ diqqət mərkəzindədir. Putinin Fransaya səfərinin vacib tərəflərindən biri də ondan ibarətdir ki, Fransa prezidenti ilə Vladimir Putin arasında Rusiyanın yenidən böyük səkkizliyə qayıtması ətrafında müzakirələr aparılıbdır. Düzdür, Macron bununla bağlı öz şərtini də ortaya qoyubdur. Bu şərt ondan ibarətdir ki, Ukraynada sabitlik yarandıqdan sonra Rusiyanın böyük səkkizliyə qayıtması mümkün olacaqdır. Amma məsələnin digər tərəflərinə də diqqət yetirmək lazımdır. Macronun bu fikri ümumiyyətlə hesab edirəm ki, bütövlükdə Avropanın və ABŞ-ın mövqeyi kimdə qəbul oluna bilər. Yəni, Ukraynanı kənara qoysaq, ümumiyyətlə məsələyə Rusiyanın böyük səkkizliyə qayıtması prizmasından yanaşsaq, qeyd edə bilərik ki, həm Amerika Birləşmiş Ştatları, həm Avropa İttifaqı Rusiya ilə münasibətlərin normallaşdırılmasında maraqlıdır. Çünki ABŞ prezidenti Trump da öz tweetində qeyd edir ki, Rusiya ilə münasibətlərin normallaşmasına kifayət qədər müsbət baxır və Rusiya hesabına böyük səkkizliyin, daha doğrusu böyük yeddiliyin böyük səkkizliyə transformasiya olunmasını dəstəkləyir. Yəni, konkret olaraq dövlət də göstərir Rusiya. Bu, ondan xəbər verir ki, Amerika Birləşmiş Ştatları xüsusi cəmfəşanlıq göstərir ki, Rusiya böyük səkkizliyə qayıtsın. Və qeyd edim ki, elə yeri gəlmişkən, bu ayın 24-ü, 26-sında Fransada böyük yeddiliyin toplantısı keçiriləcəkdir. Amma məsələyə Rusiyadan baxış müəyyən bir xüsusi diqqət tələb edir. Belə ki, Rusiya tərəfi böyük səkkizliyə qayıtmağı çox da optimist formada qəbul etmir, qiymətləndirmir. Nəyə görə? Çünki bir sıra Rusiya rəsmiləri, analitikləri qeyd edir ki, Rusiyanın böyük səkkizə qaytarılması ilə bağlı sərgilənən maraqlar müəyyən dairələrin istəklərinə uyğundur. Belə ki, Rusiya böyük səkkizliyə qayıdarsa, onda Rusiya böyük yeddiliyin qarşısında sadəcə olaraq cavab verən qismində ittiham olunan qismində çıxış edəcəkdir. Yəni ki, böyük səkkizlik formatında Rusiyanı daha açıq şəkildə tənbih etmək imkanları qazanıla bilər. Yəni, düşünürlər ki, ola bilsin ki, böyük yeddilik ölkələri Rusiyanı da öz sıralarına daxil edərək, böyük səkkizlik formatında fəaliyyət göstərərək Rusiya ilə haqqı hesab çürütmək istəyirlər. Bu baxımdan Rusiyanın özünün də maraqlı bir təklifi var. Rusiya istəyir ki, Çin və Hindistan da
o çərçivəyə daxil edilsin və böyük onluq yaradılsın. Yəni, Rusiya, Hindistan, Çin də yeddiliyə əlavə olunmaqla böyük onluq formatında artıq o təşkilat fəaliyyətini göstərsin, məlumat üçün fəaliyyətini sürdürsün. Məlumat üçün qeyd etmək istəyirəm ki, 1997-ci ildən 2014-cü ilə kimi Rusiya böyük səkkizlik formatında fəaliyyət göstəribdir. 2014-cü ildə Ukraynada məlum hadisələrdən sonra Rusiya böyük səkkizliyin toplantısına dəvət almadı və artıq 5 ildir ki, Rusiya böyük səkkizliyin, daha doğrusu böyük yeddiliyin artıq toplantısında iştirak etmir. Və qeyd etmək lazımdır ki, dünya siyasətində, dünya iqtisadiyyatında böyük səkkizliyin kifayət qədər təsirli yeri və rolu vardır. Bu baxımdan mən hesab edirəm ki, Putin də müəyyən şərtlər daxilində Trump-ın mövqeyinə yaxın mövqe sərgiləyə bilər. Yəni, Rusiyanın böyük səkkizlikdə təmsil olunmasına müsbət baxa bilər. Təşəkkür edirik Elşad müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Sağ olun, mən təşəkkür edirəm. Çox sağ olun. Belə əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı politoloq Elşad Mirbəşiroğlu idi. Sağ olun, gələn görüşlərə dək.